Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mahmud Kırmızı Güllə Türkiyə gözəli Tara Devreys eşki yaşayır. Bir az akşam az istinadən xəbər verir ki, cütlük ilk dəfə ötən gün müğənni Sibel Can'ın konsertində əl-ələ görüntülənib. Mahmud yeni sevgilisi ilə fotolarının çəkilməsindən məmnun olmayıb. Görüntülərin yayımlanmaması üçün səy göstərsə də, bu onda alınmayıb. Qeyd edək ki, Mahmud Kırmızıgül Masum Kırmızıgülün oğludur.